Hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bu gün sizə 2 mərtəbə tam mülkiyyət çıxarışlı ev Xırdalan şəhərində 7 nömrəli məktəbə yaxın bir ev çəkib təqdim edirəm. Evimizin həyət hissəsidir belə. Belə bir həyətidir. Kürsülüdür. Zirzəmisi var hündürü. Ev tam mülkiyyət çıxarışlı. Xırdalan şəhərində 7 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Belə xudmani həyəti var. İsə daxil oluruq evin içərisinə. Evin içərisində sağda bizi qarşılayır böyük bir zal. Belə bir qonaq otağı. Pəncərəsi evin həyətinə baxır. Burada isə sağda geniş bir mətbəxdir. Mətbəxin pəncərəsi birbaşa küçəyə baxır. Burada isə sanitar qovşağıdır. Burada isə pilləkənlə qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə solda sanitar qovşağıdır. Geniş bir sanitar qovşağı. Burada belə bir yataq otağıdır. Yataq otağın pəncərəsi birbaşa küçəyə baxır. Ev işıqlıdır. Burada isə belə bir geniş üçüncü otaqdır. Birbaşa balkona çıxışı var. Balkonudur. Burada isə dördüncü yataq otağıdır. Geniş yataq otağı, pəncərəsi manesizdir. Tam mülkiyyət çıxarışlı bir evdir. 7 nömrəli məktəbə yaxın Ağ Parkın üst tərəfində yerləşir. Quru bir ərazidə. Evimizin qiyməti startı 85 minə deyilir. Sağ olun, Allah amanında.